Salam əziz izləyicilərim, bugün sizlərlə sağlamlığımıza ən çox adı hallanan B qrup vitaminlərindən danışacağım. B vitamin suda həll olunan vitaminlər qrupunun ümumi adıdır. Bu vitamin bütün növləri bədənimizdə fərqli funksiyaları var. Beləliklə, B vitamini nədir, onun xüsusiyyətləri, funksiyaları və üstünlükləri nələrdir? B vitamini B1, B6, B9 və B12 kimi müxtəlif qruplara bölünür. Bütün növləri bədənimizdə fərqli funksiyaları var. Bir çox qidada kifayət qədər miqdarda olurlar. Buna görə də balanslı və sağlam qidalanan insanlarda B vitamini çatışmazlığı yoxdur. Amma yaş, hamiləlik, dərman, spirt istifadəsi kimi faktorlar insanın daha çox B vitaminə ehtiyac duymasına səbəb ola bilər. B vitamini çatışmazlığı halsızlıq, yorğunluq, unutqanlıq kimi müxtəlif simptomlarla özünü göstərə bilər. Bu zaman həkimin tövsiyə etdiyi B vitamin komplekslərini qəbul etməklə vitamin çatışmazlığını aradan qaldırmaq olar. B vitaminləri hüceyrəmizin və beyin funksiyalarımızın sağlamlığından məsuldurlar. Bizi ürək-damar sağlamlığı problemlərindən qoruyurlar. Onlar kişilərdə əzələ gücünü artırır və əzələ qurmağa kömək edir. Xüsusilə, hamilə qadınları lazımı miqdarda B vitaminləri istehlak etməsi lazımdır. Gələcək analar tərəfindən istehlak edilən B vitamini əlavələri ürək bulanmanı aradan qaldırır, enerjini artırır. Vitamin B nə edir? Bütün B vitaminlərinin ümumi vəzifəsi bədənimizdə yediyimiz qidaları enerjiyə çevirməsinə kömək edir. Başqa sözlə, bədənimizi davamlı enerji əlavəsi ilə təmin edirlər. Enerji istehsalı ilə yanaşı, hər bir B vitamininin öz funksiyaları var. Məsələn, B1 vitamini enerji istehsalını dəstəkləyərək insanı daha canlı və sağlam hiss edir. B6 vitamini bədəni infeksiyalara mübarizə aparmağa eləcə də enerji istehsalına səbəb olur. Vitamin B9, fol turşusu, göz sağlamlığı üçün lazım olan bir vitamindir. Görmə itkisinin qarşısını alır. Vitamin B12 isə karbohidratları enerjiyə çevirərək bədənimizdə artıq yağların yığılmasının qarşısını alır. B vitamininin faydaları nələrdir? Yağların həzmini asanlaşdıraraq B vitamini ishalın qarşısını alır. Dərinin canlı görünməsini təmin edir və qocalmanı gecikdirir. Dırnaqların qırılmasının qarşısını alır. Saç köklərini gücləndirir və parlaq bir görünüş təmin edir. Qadınlarda məhsuldarlıq dərəcəsini artırır. Uşaqların intellektinin inkişafına kömək edir və öyrənmə qabiliyyətini artırır. Enerji və sinir sistemi üçün əvəz olunmazdır. Maddələr mübadiləsinin düzgün işləməsini təmin edir. Qırmızı qan hüceyrələrinin formalaşmasında mühüm rol oynayır. Sinir sisteminin tənzimlənməsində və təmirində təsirli olur. Mədə, ürək və bağırsaq əzələlərinin işlənməsini təmin edir. İnsult və ya infarktın ölüm riskini azaldır. Əzələ toxumalarının gücünü və dözümlüyünü artırır. Qidanın enerjiyə çevrilməsində vacibdir. Dərinin sağalmağının qorunmasını təmin edir. Hüceyrə qocalmasının qarşısını alır. Bədən ürək damar xəstəliklərindən qoruyur. Enerjini təmin etdiyi üçün çəki nəzarətində tarazlığı təmin edir. Orqanizmdə zülalların istifadəsində mühüm rol oynayır. Əgər insanda B vitamini çatışmazlığı olarsa, nə olar? Xüsusilə beynə mənfi təsir göstərir, sinirlər, yaddaş və psixi sağlamlığı üçün təhlükəli vəziyyətlər yarana bilər. Zəiflik və yorğunluğa səbəb olur və hətta depressiya zəmin hazırlayır. Dərinin solğunluğu, yoxsuzluq və iştahsızlıq kimi sağlamlıq problemlərinə səbəb olur. Qaranlıqla görmə itkisini həddindən artıb, işıq qorxusu və dəri iltihabı kimi zərərlər görülür.
odur ki, özünüzə yaxşı baxın, sağlamlığınızın qeydinə qalın. Əgər problemləriniz varsa, həkimlə mütləq məsləhətləşin. Belə əziz izləyicilərim, bugün sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Hər birinizə təşəkkür edirəm.